Son vaxtlar gördüyünüz bu əraziden mütəmadi vətəndaşların şikayetleri əsasında reportajlar təqdim edirik. Gördüyünüz bu ərazi Xəzər rayonunun Binə qəsəbəsi Hövsan Sütçülük Savxozu ərazisində yerləşən özü var, adı yox qəsəbəsidir. İllərdir ki, bəxti açılmayan bu qəsəbənin talihi artıq səlahiyyətli şəxslərin ümid məcərasından çıxıb desək yanılmarıq. Bu bəxtsiz qəsəbənin bəxtinin açılması molla düyününə bağlanıb desək yerinə düşər. Əgər belə olmasaydı, bu adsız qəsəbədə məskunlaşan insanların talihi ilə maraqlanan olardı. Bu əraziyə məsul olan şəxslər bilməlidirlər ki, biz ərazidə olan problemləri çəkərkən şov göstərmirik. Real həqiqətləri çəkib göstəririk ki, aidiyyatı məsul şəxslər nəticə çıxarsınlar. Xülasə, vətəndaşlar bir problemdən şikayətçi deyillər. Bu qəsəbənin su problemi illərdir ki, insanları təngə gətirir. Bu azmış kimi ölkə başçısının ayırdığı vəsait hesabına qəsəbə daxili yolların asfaltlanması tapşırığı verilməsinə baxmayaraq, qəsəbənin bəzi yerlərinə yollara asfalt döşənib, çox hissəsinə isə asfalt döşənməyib. Demək olar ki, yollar bu ərazidə bərbad vəziyyətdədir. Əməkdaşlarımız ərazidə yaşayan sakinlərlə görüşüb problemlərini dinləyiblər. Ətraflı əməkdaşımızın reportajında. Bəli, zəyəcək, biz gördüyünüz kimi hal-hazırda Xəzər rayonu Binə qəsəbəsi Sütçü Zafoz ərazisindəyik. Cənab Prezidentin ardı və Azəryol servisə yolla bağlı vəsait ayrılıbdır. Və Azəryol servis gördüyünüz kimi meçiddən Laçın məktəbinə qədər olan istiqamətə yolu asfalt yol çəkibdir. Amma yolun bu hissəsi isə gördüyünüz kimi hələ də yol çəkilməyibdir və sakinlər dəfələrlə Xəzər rayonu icra başçısının qəbulunda olublar. Buna baxmayaraq heç bir köməkli olunmayıbdır və hər gün bu istiqamətdə maşınlar hərəkət edir və sakinlər işə gedirlər və artıq biz bildiyiniz kimi qarşıdan qış ayları gəlir, sərt qış ayları gəlir, yağışlı günlər gəlir və yollar bərbad vəziyyətdədir, palçıqdır, gördüyünüz kimi maşınlar hərəkət edə bilmir, sakinlər yoldan istifadə edə bilmirlər və yalnız bir istiqamətdə, qeyd etdiyim kimi meçiddən Laçın məktəbinə kimi olan ərazi asfaltla örtülübdür və qeyri bir hissəsi isə artıq olduğu kimi qalıbdır. Bir səbəbdən hələ mənim 5 dənə nəvəm gəlir məktəbə. Biri addımın artıq ora qabaq görmürəm burdan. Baxırsınız, mümkün deyil ki, orada keçəsən. Mümkün deyil ha. Bununla bağlı Xəzər rayon icra başçısına müraciət etmisinizmi siz? Eləmişəm, söz verdi eləmədi. Əməl eləmədi. Nə vaxta kimi bu yol bu vəziyyətdədir? Burcu 6 ildir, 7 ildir mən bura gələndim, bu yol bu vəziyyətdədir. Gəldi, güya bura yol çəkirdilər, burada fıratdılar, aparırlar Parniyə. Məktəb qaldı orada, oradan zaman çox məktəbə gəldi. Bəlkə də 100 dənə, 200 dənə, nə çox olar, bəlkə də. Birinci sinif var hələ, birinci sinif. Onlar hamısı, bax bu yol qalıb belə, onlar bilmir, aralardan da demsə, gedə bilmirlər, mümkün deyil. Biz bildiyimizə kimi Mesidin yanından Laçın məktəbinə qədər olan ərazi asfaltlanıbdır. Burdan əhali yuxarıda yaşayır. Əhalinin çoxu yuxarıdadır. Orada məktəbə gedirlər. Burdakı cəmaat bura məktəbə gəlir. Bunlar heç bir dənə uşaq. Hansı məktəb yerləşir? Burada Kəlbəcər məktəbi var, o Qaçqınlar məktəbidir. İki dənə məktəb burada yerləşir. Bu yolun ağzındadır, bu yolun. Amma əhali oradan gəlir, cəmaat oradan gəlir, uşaqlar oradan gəlir. Burdan ora gələn uşaq yoxdur. Orada hamısı aşağı o iki məktəblərə gəlirlər. Bu yol axıra kimi bu vəziyyətdədir. Bir ki axıra qədər. Bura salamat ki, bura min şükür. Qabağa gəlib baxarsan mümkün deyil. Maşın keçə bilmir. Təqdim belədir də, asfaltı çəkiblər, aparırlar o tərəfə. Bu tərəfə asfalt niyə çəkmirlər? Biz əziyyət çəkirik, uşaqlar əziyyət çəkir. Valla, Qurana and olsun, maşın bura gələ bilmir. Suyumuz yoxdur, əziyyət çəkir. Nə vaxtdan da bu yol bu vəziyyətdədir? Çoxdandır, çoxdan. Valla çoxdandır. Bununla bağlı Xəzər rayon icra başçısına müraciət etmisinizmi sakinlər kimi? Onu yox, mən qadın xəyləyəm, mən heç yerdən çıxa bilmirəm. İndi bu uşaq danışar. Çox gördünüz də, pis vəziyyətdədir, çox pis vəziyyətdədir. Uşaqlar məktəbə gedə bilmir, qocalar bir yerə çıxa bilmir, valla Allah qı. Belə şey olmaz axı. Ancaq adı var Bakıdır. İndi buyur. Sağ olun, Mələkim qardaşım. Bizim yollarımız çox bərbad gündədir. Bax, payız ayı gələn kimi, bax, qış olan kimi yollarımızın gününə baxın, görünə gün. Uşaqlar məktəbə gedə bilmir. Dövlətimizdən, dövlətin rəhbərindən xahiş edirik, bizim bələdiyyə sədrindən xahiş edirik, bizim yollarımıza balaca baxsınlar da, bax, biraz yuxarı keçəndən sonra indi biraz qabağa gedin, baxın, oradan heç keçməli mümkün deyil, ha. Keçmə mümkün deyil oradan. İndi bax, qış gələndə, bax, hələ bu iki gündür yağış yağıb, indi birdən bir həftə yağış yağsa, buradan heç başqa keçmək olmaz.
Neçə müddətdir bu vəziyyətlər bu yollar? Yağan günündən bax başlayır belə. Neçə il bu yollar bu vəziyyətdir? Bu çoxdan belədir. Belə bir kənd cəmiyyəti yığışırıq, biraz torpaq tökürük bura. Bir müddət keçir, torpağın davamı nə olacaq? Yenə su gəlir, kanalizasiya yoxdur, suyun axıntısı yoxdur. Yenə o su qalır yolun ortasında, su çökür, bax bu vəziyyətə düşür. Bununla bağlı Xəzər ayınca Rabaşıza müraciət etmişsiniz, qəbulunda olmuşsunuz bir rayon sakini kimi? Vətəndaşlar bir neçə dəfə olublar. Bizim Binə bələdiyyəsinin qəbulunda olublar, desən icra hakimiyyətində də gediblər. Çox sağ olsunlar ki, buraya kimi asfalt çəkiblər, bax, gözəl asfalt çəkiblər. Xahiş edirik dövlətimizdən, dövlətin rəhbərliyindən. Bu yolun davamı. Müraciət edən sizə nə dedilər? Bax, bununla bağlı sizə nə dedilər? Bir planda var, olacaq. Nə vaxt? Ancaq nə vaxtı deyilmir. Deyir, planda var, olacaq, narahat olmayın. Biz də gəlmişik. Gözləyirik ki, hələ bu plan haçan olacaq da. Biz də o günü gözləyirik. Yəni, bu yolu yarıya kimi çəkiblər, davamın çəkilsə, lap əla olacaq. Yəni, bu axıra qədər deyək də, o bu yol bu vəziyyətdədir. Hə, bax, bu, hələ bu yaxşı hissəsidir. Bu yolun burası yaxşı hissəsidir. Bir az qabağa keçəndən sonra orada başa heç keçmək olmur. Nə maşınla, nə piyada. Bari su niyə demirsən? Su barında biz suyun... əziyyət çəkirik. Qurana and olsun. Mən bir dənə qadın xəyləyəm. Yoldaşım da yoxdur. Hər 20 gün mən maşına pul verirəm, mən üçün su gətirir. Neçə il müddət ki, sudan da əziyyət çəkirsiniz? Çox, çox olar. Çoxdur. Vallahi Allah haqqı sizin canın üçün deyirəm, çoxdur. Su ilə bağlı müraciət olub bu? Əziyyət çəkirik. Su barada biz əziyyət çox çəkirik. Nə qədər, mən də bir dənə pensioneriyam da, özü də yoldaşım da yoxdur. Hər ayda, ayda yox, 20 gündən, 15 gündən 2 ton çana su verir, vururam. 15 manata. Burada sakinlər hamısı su ilə bağlı, yəni maşınla su gətirir? Bəli, bəli, gətirirlər. Yəni şikayətinizə baxan yoxdur Xəzər ayınca Rabaşı tərəfindən? Sənə qurban, yoxdur. İndi bizim əlacıma bir dənə çara qır. Bizim uşaqlarımız məktəbə gedib gələ bilmir, inanırsan. Skoru dünən çağırıblar məhliyə, skoru gəlməyib. Deyim, mən oradan məhliyə girə bilmirəm skoru. Hələ qabaq, bura yaxşıdır, hələ qabağa gəlin, qabaq lap müsbətdir. Bizim cənab prezidentimiz çıxış elədi, dəfələrdə televiziyada ki, bir dənə torpaqlı yol qalmadı. Asfaltı gətlər ora kimi çəkdilər, oradan bizə çəkmədilər. Halbuki o asfaltın, məscidin yanından biz öz pulumuzla çəkdirmişdik. Qalanını davam elədilər hükumət, onun qarşısını bu izə vermədilər. Bizim uşaqlarımız məktəbə gedə bilmir. Skoru deyən qonşu xəstələnib, skoru çağırıblar, skoru bu məhliyə girməyib. Skoru bu məhliyə girməyib, hələ qabaq yaxşıdır. Bura yaxşıdır, qabaq lap rüsvacı gündədir. Bununla bağlı Xəzər ayınca Rabaşıza müraciət etmişsinizmi, qabında olmuşsunuzmu? Olmuşuq, neçə dəyələrdən olmuşuq, bizə deyibdir ki, çəkdirəcəm, arxayın olun, çəkdirəcəm. Gətlər oradan yolu belə saldılar. Bizə keçmədilər. Biz ancaq icra başçısı söz verdi ki, çəkdirəcək. Ancaq bir şey olmaz. Gəldi göl oradan kurkuladı, belə getdi, biz qaldı belə məsələn. Ərazi üzrə başqa probleminiz varmı? Narahat edən. Problemimiz də suyla yoldur, əsas yoldur. Əsas yolu çəksin, suyu onsuz da alırıq puluyla. Su neçə müddətdir ki, yəni siz sudan əziyyət çəkirsiniz? Bəzi sakinlər də qeyd edirlər ki, su gəlmir burada. 2009-da mən burada yaşayıram. Mən 2009-dan bizə suyu alıram. 2009-da mən suyu alıram burada. Su heç, onsuz da pul verib alıq. Əsas bu yolumuz deyə bir yola baxın. Əsas axıra kimi bu vəziyyətdədir. Bəli, axıra kimi bu vəziyyətdədir. Bura yaxşıdır. Hələ qabağa gələsəz, qabaq lap pis gündədir. Oradan heç tank da keçməz. Skoru axşam girməyib bura. Çox sağ olun. Siz də sağ olun. Özü təqdim edin. Məhməd Oysal. Bu yolla bağlı nə deyə bilərdiniz? Yolla bağlı deyəndə ki, şükür Allaha düzəldiblər, amma burada bu sentral yolda biraz problem çoxdur da, yəni. Dediyimizə görə məscidin yanından məktəbin yanına kimi yol asfaltlanıbdır, amma bu hissə düzünə isə artıq bərbad vəziyyətdədir. Düzdür. Cəmaat öz hesabına burada yolu düzəltmişdi əslində. Keçən ildə şebin örtüyü ilə örtdülər, amma yağış yağan kimi suyun axmağa yeri olmadığı üçün yol ilk yağışda belə bərbad hala düşüb də, yəni keçilməz haldadır. Bununla bağlı rayon icra başçısına, Xəzər rayon icra başçısına müraciət etmisinizmi? Valla burada cəmaat olaraq hamımız müraciət eləmişik, söz veriblər, gəldilər, yerə nümayəndələrə də baxıblar, indi hər halda tədbirlər planına salarlar, biz də gözləyirik, ümidlə gözləyirik, inşallah ki, yaxşı olar. Amma əziyyəti çoxdur da, cəmaat çox əziyyət çəkir, marşrutun gediş gəlişində çox böyük problemlər olur. Bəzi sakinlər burada qeyd etdilər ki, yoldan başqa bizə su problemi də var. Bununla bağlı şeylərinizi öyrənmək. Başqa nə problem var yəni bu ərazidə? Vallahi, belə bir ciddi problem yoxdur. Qaz var, işıq var, suyu da çəkilişlərə hələ gedir. Əslində, bizə icra hakimindən bildirdilər ki, su çəkilişi olandan sonra asfalt örtüyü olacaq. Asfalt örtüyü ona görə qalıb. Amma indi
əsas odur ki, ən azından heç olmasa asfalt örtüyü olmasa da cüzi bir qışı yola vermək üçün su çəkilişinə qədər yola bir balaca əl gəzdirilsə yaxşı olar. Sakinlər su maşınla alır, bildirirlər ki, maşınla alır. Burada elədir. Toptan maşınla alınır yoxsa? Ümumiyyətlə əvvəldən elə olub, amma indi su çəkilişi gedir də, hələ ki ərazidə gedir, burada yoxdur amma. Burada hələ yoxdur. Çox sağ ol. Sağ olun. Bizim günümüz budur. Ağsaqqal bir özü təqdim edeyim. Mən Əliyə Köçəriyev. Bura Bilər Suçili Savxozun sakini. Yaşayırımız budur da, günümüz budur. Belə də çimili bu palçığına gedirik, belə də maşın altı qalmır, üstü qalmır. Adam piyada məktəbə uşaqlar gedir, hamısı burada körpə uşaqlar. İki dənə burada qaçqınlar məktəbi var, bizim Kərbəcəy bir də Laçı məktəb. Uşaqlar zülüm çəkirlər. Bugün yaxşıdır, günlü gündür. Bu palçıqlı günlə gəlir, inanın, çox gedərlə uşaqları qucağımıza, boynumuza götürüb aparır camat. Zülüm çəkirlər. Nə qız keçə bilir burada, nə gəlin keçə bilir, nə uşaq keçə bilir. Maşından da keçəndə səpilir, yoldan keçən də pisliyə qalır. Yayda da ki, tozun əlinə tərpəm olur. Qış da budur. Nə suyumuz var, şirin içməli su yoxdur burada. Qazımız belə də var, şükür Allah. Telefon var. Su ilə bu yola bizi pisliyə qalıb. Qalmışıq belə. Yaş... Neçə il müddətdə yol bu vəziyyətdədir? Mən 2005-ci ildən burada yaşayıram. 2005-dən elə belədir. Hələ 5-6 dəvələ cəmat yığılışıb, qonşu indi 5 maat, 3 maat kimi kasıb adamlardır da. İmkanı olan burada neymiş? Hamısı kasıblardır. Gəlib hər dənə bir dənə kümə tikib, gəlib 5 maat, 3 maat çörək bulu qazansın. Onu da yarısını yola xərcləyirlər. Heç bilmirlər kimə xərcləyirlər. Uşaq məktəbə gedir, bir uşağa 100-150 manat lap aşağısı elə bunu paltarı eləyir. Bu yazıqlar bu fəalə işləyən uşağına paltar alsın, yol düzəltsin, su alsın, neynəsin heç mümkün deyil. Bundan bağlı Xəzər Ancıra başçısının qəbulunda olmuşsunuz mu sakinlər? Dəvələrlə olmuşum. Dəvələrlə olmuşum, özdən məhəllə cəmatı hamısı gedib. Bu yolu çəkirdilər ora kimi, biz getdik neçə dəvələrlə getmişik, qal qardaş, bu neyə olmasa 5-6 ücretə yuxarı beni bu uşaqlar məktəbə gedə bilsinlər. Onu da eləmədilər. Gəldilər oradan fırlatılar getirilər. Ne dedilər? Planda. Deyir, planda yoxdur. Gələcəkdə olacaq. Deyək yəni, vaxt deyilmə. Daha hansı gün yəni, bura yol çəkilər? Gələcəkdə deyir, olacaq. Plan belədir. Haçan layihəyə düşər, olar. Hələlik də biz də inanmırıq bu layihəyə düşdük. Kənd səhvətində dəfələrlə olmuşam, bələdiyyəni dəfələrlə çağırmışam. Demişəm, heç olmasa texnikə ver, köməliyi ilə bu yol düzəldəyir. O da mümkün olmuyor, eləmiyiblər. Elə öz gücümüzdən eləmişik. İndi də belədir, vəziyyət pisdir. Qalmışıq belə, indi hə, yaxşıdır. İndi hələ bir gün, iki gün yağışaq. İndi sabah qış gəlir. İndi bu yağış yağa gör nə günə düşəcəm. Mən maşını sizə sürün, baxın görün nə günə qalmış. İndi siz gördünüz nə maşın, keçən maşınlar. Altı elə sizin gözünüz qabağında burada dəydi, traf getdi. Hətta burdan məscidin yanına düşmək üçün maşın altı qalmır. Yəni, belədir də bizim günümüz belədir, vəziyyətimiz belədir. Çox sağ olun. Sağ olun, Allah sizdən də razı olsun. Bəlkə işıqlandırayım, bəlkə bir köməkli oldu da Allahın köməkliyinə. Qalıb Allah. Bizim ümidimiz ancaq Allahdır. Bir də indi prezidentimiz bilirəm, işləyir. Sağ olsun, Allah ona can sağlığı versin. O yavaş-yavaş indi hər yeri bir dəvəlik eləmək olmur. Ancaq bu böyük işlədir də, buna köməkliyi eləmək lazımdır. Yəni, Mehriban xanım da eləyə bilər, xahiş edirəm. Yəni, hamısından. İmkan varsa, heç olmasa bizim bu böyük küçəni bir dənə əl gəzdirsinlər. Yəni bu yol axıra kimi vəziyyətdir? Ha, bəli, bəli. Bundan pis vəziyyətdir. Hələ yaxşı olan yerləri bunlardır. Bir dənə buna bizə köməkli eləsəydilər, minnətdar olardı. İnşallah yaxşı olun. Allah razı olsun. Sağ olun. Çox sağ olun. Allah can sağlığı versin. Allah işinizə davam edin. Təqdim edin. Mən bir şeyə görə ehtiyacım var. Yəni hökumətimizdən, prezidentimizdən. Baxsın bu yollara. Görsün biz nə gündə yaşayırıq. Yaxşı, mən 300 manat, 250 manata işləyirəm, mənim 2 dənə evimdə xəstəm var. Mən ona yol təmirinə verim, yoxsa evimin ehtiyacına verim, yoxsa anamın iynə dərmanına verim, yoxsa ailəmin iynə dərmanına verim. Mən tək işləyirəm də, bu mənim çörəyimdir. 3 dənə peraşka aparıram, işimə 3 dənə peraşka aparıram. Yəni, başqa heç nədən, yəni ki, dolanışığım yoxdur da. Hər ildə düşürlər ki, 50 manat, 60 manat yol pulu, yol düzəltməyinə. Bunu mən düzəldirəmsə, bu yolu mən düzəldirəmsə, onda mənlə prezidentimiz və yaxud icra başçıları mənim gəlsin, nə vergi alsın mənlə, nə işıq pulu alsın, nə də heç nə almasın, nə də qas pulun da limitində yığışdırsınlar. Kadrlardan göründüyü kimi bu yolların asfaltlanma prosesi elə aparılıb ki, sanki aidiyyata təşkilat kimlərinsə sifarişini yerinə yetirib, hər bir halda Xəzər rayon icra hakimiyyəti ölkə başçısının bu insanlara xidmət etmək üçün təyin etdiyi yerli, səlahiyyətli nümayəndəsidir.
Sakinlər müraciət edirlərsə, onları dinləmək və problemlərini aradan qaldırmaq icra başçısının birinci vəzifəsidir. Qeyd edək ki, bu ərazidə problemlər aradan qaldırılmayana qədər çəkilişlərimiz davam edəcək. İnanaq ki, icra hakimiyyətinin səlahiyyətli şəxsləri əraziyə gəlib insanlarla yerində görüşüb problemlərini gözləri ilə görəcəklər. Ona da inanaq ki, növbəti çəkilişimiz insanların problemlərinin həll olunması ilə bağlı xüsusi reportaj olacaq. Səbuhi Eltonlu, Müqabil Hüseyn, Ümid TV xəbər.